Şəhid Əsədov Əsəd Cəmaləddin oğlu 29 mart 1978-ci ildə Neftçala rayonunun Tatarməhli kəndində anadan olub. 1995-ci ildə Neftçala şəhər bir sayılı orta məktəb bitirərək Bakı Dövlət Universitetinə qəbul olub. 1999-cu ildə Bakı Dövlət Universitetinin İqtisadiyyat Fakültəsini bitirib. Universitetdə hərbi kafedrada oxuyaraq leytenant rütbəsi alıb. 2004-2005-ci illərdə həqiqi hərbi xidmətdə olub və xidmətli baş leytenant kimi başa vurub. 2007-ci ilə qədər Neftçala rayon əhalinin Sosial Müdafiə Mərkəzi və Dövlət Sosial Müdafiə Fondunun Neftçala rayon şöbəsində işləyib. 2008-2014-cü illərdə Texnika Bankda, 2014-2016-cı illərdə Finca Kredit Təşkilatında və 2020-ci ilə qədər digər təşkilatların məsul vəzifələrində çalışıb. 21 sentyabr 2020-ci ildə başlayan hərbi təlimlərə, sonradan isə 27 sentyabrda başlayan vətən müharibəsinə qatılıb. Cəbhənin müxtəlif istiqamətlərində döyüşlərdə iştirak edib. 13 oktyabr 2020-ci ildə Füzuli uğrunda gedən döyüşlərdə şəhid olub. Məzarı Neftçala şəhəri Şəhidlər Xiyabanında dəfn edilmişdir. Ölümündən sonra vətən uğrunda medalı və Füzulinin azad olunmasına görə medalı ilə təltif edilib. 2007-ci ildə Ülkər adlı xanımla ailə qurub. Cəmaləddin, İslam və Selin adlı 3 övladı yadigar qalıb. Allah bütün şəhidlərimizi rəhmət etsin. Amin. Səsləndirdi Nik Fatımə Əliyeva. Hazırladı Murad Hidayətzadə.